Uşaqlara əlifba ilə eyni vaxtda yol hərəkəti qaydaları da öyrədilməlidir. Çünki məktəbə gedən uşaq mütləq avtomobil yolunu da keçməli olur. Yollarda avtomobillərin çoxaldığı indiki dövrdə isə yol hərəkəti qaydalarını dərindən bilmək və əməl etmək təkcə sürücülərin işi deyil, həm də piyadaların məsuliyyətidir. Elə bunu nəzərə alaraq Daxili İşlər Nazirliyi mütəmadi olaraq maarifləndirici tədbirlər keçirir. Ağdaşın Xosrov kənd tam orta məktəbində polis əməkdaşları şagirdlərə yol hərəkəti qaydaları barədə məlumat veriblər. Əsasən, yol kənarında olan məktəblərdə bu tədbirləri daima keçirdirik. Məqsədimiz odur ki, yeni nəsil yol hərəkəti qaydalarına riayət etsinlər, məlumatlı olsun və təhlükəsizliyini təmin etməkdir işimiz. Hər bir məktəbli ən azı piyadalarla bağlı yol hərəkəti nişanlarını tanımalı və onların tələblərinə əməl etməlidir. Məktəbə gedərkən avtomobil yolu mütləq piyada keçidindən keçməlidir. Bu, onun həyatının təhlükəsizliyi üçün vacibdir. Ağdaşın Xosrov kənd tam orta məktəbində maarifləndirici tədbiri keçirilməsində məqsəddə məktəbliləri bu barədə məlumatlandırıb, avtomobil yollarında onların təhlükəsizliyini təmin etməkdir. Yol polisinin əməkdaşları əsas diqqəti təhlükəsiz həyat üçün davranış vərdişlərinin formalaşdırılmasına yönəldilməsini tövsiyə edib, məktəbliləri qanunlara riayət etməyə çağırıblar. Bizim məktəbimiz yol kənarında yerləşir. Ona görə də yol polis əməkdaşları tez-tez məktəbimizdə olur, şagirdlərimizlə maarifləndirici söhbət aparırlar. Onlar təhlükəsizliyimiz üçün yol hərəkəti qaydalarına əməl etmək vacibliyini bildirir, daimi olaraq yol kəsitlərindən istifadə etməyimizi tövsiyə edir. Belə maarifləndirici tədbirlər valideynlərin də ürəyincədir. Çünki övladını məktəbə göndərən valideyn onun yol hərəkəti qaydalarını bildiyindən və əməl edəcəyindən arxayın olacaq. Mən istəyirəm ki, indi də həmin orta məktəblərində, şagirdlər üçün, həmin üsullarda, həmin komanda, peşə məktəblərində yol hərəkət qaydalarına aid dərsliklər olsun, dərslər keçirilsin, təbliğat aparılsın. İndi də texnika çətindir, texnika da çoxalıb, bədbəxt hadisələr onda olmaz, olsa da çox az olar. Tədbirin sonunda məktəblilərə yol hərəkəti qaydaları kitabı da paylanılıb. Samir Quliyev, Şahmuran Məmmədov, Orxan Qasımlı, Natəvan Babayeva, Xəbərlər.